Azərbaycan Qarabağda diversiya və silahlı təxribat törətməyə cəhd göstərərkən yaxalanmış Ermənistan vətəndaşlarından 5 nəfəri İrəvana təhvil verib. Rusiyanın Qarabağdakı sülh məramlı kontingentinin komandanı general-leytenant Rüstəm Muradovun müşayiəti ilə həmin şəxslər az öncə İrəvana çatıb. Ermənilərin olduğu təyyarə İrəvandakı Erebuni havalimanında yerə inib. 5 erməninin 4 nəfəri gümrü, biri isə Alaverdi sakinidir. Onlar Ermənistan Müdafiə Nazirliyi tərəfindən ordu sıralarına çağrılaraq Qarabağa göndərilmişdilər.